nəvəmi ad günün təbrik eləyim. Adam atam yuxuda doyada bilmir. Biz bəy nəsliyə dostuq. Nəsli dəyli qulağından bizə tüb bayraq. Qız atası serialı. Papulya, babaşka mənə xəyanət edir. Telefonla danışanda eşitmişəm. Restoranda ad günü keçirmək nə deməkdir? Nəzakətin evi vağzal. Gələm çamadanla girir. Sabah. Mən istəyirəm ki, mənim uşağımın ad günü restoranda olsun. Saat 21-də ATV-də.